İki gün bundan evvel milli kahraman Şükür Həmidov kahramancasına helak olup, Şükür Həmidov 2016-cı il aprel döyüşlərində kahramanlık göstermiştir ve benim tarafımdan ona milli kahraman fəhri adı verilmiştir ve milli kahraman ulduzunu şəxsən ona təqdim etmiştim. Təklif edirəm ki, döyüşlərdə şəhid olmuş bütün şəhidlərimizin xatirəsi bir dəqiqə sükutla yad edilsin. Allah rəhmət eləsin. Üzüldü həsrət səni Döyüşməyə səslədi qeyrət səni Zirvələrə ucaqdı millət səni Sən Azərbaycanı şükür qardaşın Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlı aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Vətən qəhrəmanı xalqın ər oğlu Ey nəbi qeyrətli igidlər oğlu Sən cəsarət oğlu, sən hünər oğlu Qorxutdun düşmanı şükür qardaşım Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlı aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Lələtəpə fəxr etdi cəsarətindən Ucaldın zirvəyə rəşadətindən Qubadlıda sən öz şəhadətindən Ağlattın cahanı şükür qardaşım Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlı aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qəhrəmanım, zəfər nəfəslim Qarabağ həvəslim, Şuşa həvəslim Azadlıq fəryadım, intiqam səslim Vətənin qurbanı, şükür qardaşım Cismin cəhəm
tepelerde tufan kopardı. Ruhum dövüşmeyle aram tapardı. Şehadet seni de aldı apardı. Kurban ettin canı şükür kardeşim. Kubanlı aslanı şükür kardeşim. Kurban ettin canı şükür kardeşim. Şehadet seni de aldı apardı. Kurban ettin canı şükür kardeşim. Şehadet seni de aldı apardı. Kurban ettin canı şükür kardeşim. Kurban ettin canı şükür kardeşim.